gözəl bir hökumət idi, onu yıxdılar. Hər şey müftə idi. Hər şey rayi idi. Raykom, raysbalkom. İnsan oxuyurdu, müftə idi. Ta pulu demirdi ki, sənin pulun var, gəl, oxu. Liçeniyaydı, müftə idi. Gedib liçteliyirdin, ta seçmirdi, bunun pulu var, bu kasıbdır. Ona görə kurorta, 12-ci zarplata, 13-cü zarplata haşa hökumət veribdi. 13-cü zarplata verirdi. Ona da zarım sadə desin, Sabah hökumətinin yaxşıdan başqa nə xatırlaya bilərsən. Ən gözəl vaxtı o, Sabah hökumətinin vaxtı idi. Hər şey müftə idi. Onda biz yaşayırdı, hə. İşıq müftə, qaz müftə, gediş müftə. Aciz tələbələrin tələbə biletindən yarı bilet alırdılar. Samolyotə, poizə, avtobusa. Hamısı müftə idi. Sovet hökumətindən yəni pis olubdu. Sovet hökumətindən yaxşı hökumət olmayıbdı. Bütün idarələr, təşkilatlar hamısı işləyirdi. Zavodlar, fabriklər hamısı işləyirdi. Ahali də işləyirdi. Donluq alırdı, dolanırdı. Əvvəla onu nəzərinizə çatdırım ki, mən Sovet hökuməti devrində çox, yəni yaşıma görə deyirəm, keçid devrim düşüb. Amma azacıq da olsa xatırlayıram o devri, həmin o quruluşun, insanların necə yaşamağını, onlar yadımdadır. Bir şey deyə bilərəm ki, Sovet hökumətinin ümumiyyətlə üstünlükləri çox idi. Həm siyasətində, həm əhalinin güzaranında, həm xalqların ifahında, bir-birinə olan münasibətlərdə heç bir intriqalar, heç bir müharibələr olmurdu və istər-istəməz hansısa bir formada xalqlar bir ad altında, yəni Sovet xalqı ad altında birləşirdilər. Bu, Sovet ideologiyasının əsas mahiyyəti idi, əsas yəni, bir növrəsi idi. Digər şeylərə baxanda görürsən ki, müəyyən işlərdə də Sovet hökumətinin ideologiyasında çox üstünlüklər var idi. İşsizlik demək olar ki, yox idi. Əksinə, işsiz olmayanlara, işləməyənlərə pis münasibət bəslənilirdi. Yəni, insanların sosial rifahı üçün istənilən sahədə hər bir qapılar açıq idi. Azərbaycanın istənilən bir kəndində hansısa bir müəllim ildə bir dəvə və yaxud 2 ildə bir dəvə SS-in hansısa bir ucqar yerlərində sanatoriyalar, kurortlara pulsuz gedirdilər, gəlirdilər. İnsanlarda bir gələcəyə bir ümid var idi, amma yaşadıqları devirdə pis döyüldü. Hətta fikirləşirdilər, o vaxt belə bir fikir var idi, 2000-ci ildə ümumiyyətlə evdə krant açanda süd gələcək. Belə bir ideologiya vardı, hamı da istər-istəməz quruluşu görürdü və ona inanırdı. Bu devrinə müqayisədə üstünlükləri çoxdur. Müəyyən cüzi də olsa nüanslar var ki, onu yəni qəbul eləmək olmaz. Məsələn, Sovet hökuməti fərdi qayda ticarətlə məşğul olanlara qarşı idi. Onları yəni hətta cəza gözləyirdi, onlara cinayət işi qaldırılırdı ticarətlə məşğul olanlara və bu da əlbəttə ki, Sovet hökumətinin çöhməsinə də bir təkan verdi. Çünki insanların dolanışında müəyyən məsəl üçün insanlar var idi, onun hansısa müsbət keyfiyyətləri var idi ticarət sahəsində, amma onu biruzə verə bilmirdi və bu əlbəttə ki, müəyyən narazılıqlara gətirib çıxarırdı. Amma ümumi olaraq indiki ilə müqayisədə Sovet hökumətini mən bəyənirəm. Çünki o həmin hökumət hər bir insanın özünün mənafeyi üçün, yaşam tərzi üçün, adından göründüyü kimi sosializm quruluşu idi. Yəni insanların maddi rifahının yaxşılaşdırılması, sosial durumunun yüksək səviyyədə olmasına təkan verən bir quruluşu idi. Ən birinci mən Sovet hökumətinin dövründə düşünün həqiqətin olduğunu görmüşəm. Bu mənada ki, hər bir işdə, hər bir yerdə təlimat, qanun əsasında. Məsələ, vergi. Deyirdik, o vaxtda gedirdik bir evə, deyirdik ki, bax, vergi verilməlidir, torpaq vergisi, əmlak vergisi. Bunlar düzgünlüyünü başa düşünmürdülər ki, necə verməlidir? Onda məndə təlimat, o təlimat, harımızda təlimat var idi. Təlimatı çıxardırdıq. Dedik, oxuyur, yoxsa oxudurursan uşaqlara. Çağırırdı, orada oxuyurdular. Onlar da başa düşürdü ki, həqiqətən bu belə olmalıdır. Amma indi təlimat da yoxdur. İndi təlimat yoxdur. Niyə? Ona görə ki, əlladıcı hərəkətləri buyruqda çoxalım. Bəli, bundan ötəri də lazımdır Sovet hökumətinin dövründə. Hansı ki, qanunlar
həyata keçirirdi. Qanun əsasında cəmaata başa düşürdü. Başa düşməyəni də oxuyurduq, təlimatı verirdi və yaxud da məsləhətləşirdik ki, bu belə olmalıdır. Xahiş edirəm, bunu oxuyum mən, başa düş, bərzək ki, vətəndaşə. Başa düş, bu belə olmalıdır. Kiminsə 5 adamın yanında sözü keçirsə, o adam aradan götürürdü. Çünki sabahlar müharibə olacaq. Müharibədə Sovetin arxadan xəncər salçalar. Ona görə qulaq adından o zamanda varlığı olan, imkanı olan, belə yüksək imkana malik olan ailələrin üzvlərini sürgün edirdi. O dövrün içinə ünsürlər dolana qədər yaxşı idi. İçərisinə çoxlu ünsürlər doldu, o devri xarabladı. Bütün dünya meydan oxumurdu o devir. Neçə devlət demokratlaşdırmışdı. Ha. O ünsürlər dolub indi içimizə, onlar yığışdırılsa, onlarla ölçü götürə bilsək, ondan da yaxşı olar. Ondan yaxşı olmağa umudumuz var, qoymuruq. Sovet hökumətinin vaxtında mən tikintidə işləyən adam bir dənə gözəl bina tikmişik, kinoteatr Nizami. Kim bilir o kinoteatr Nizamidir? Kim bilir? Gəldi qonaqlar, elə bilir toladır. Belədir mi? Həmən Nizaminin qabağında bir bağ salmışıq ki, bundan da yaxşıdır nə cəhətdən? Hamısı şam ağacıdır. Fontan qoymuşuq. Güllükdən orada ətirindən durmaq olmurdu. Fontan da yoxdur. Güllük bir getdi, yerindən qanqal bitdi. İndi bu icrabatçı gələndə sağ olsun. Orada təmizliyə yol verdi. Bir damcı da təmizlik yox idi. Təmizliyə fikir verdi. Ondan sonra başladı 1000 dənə güləkdir. Bu saat o güllərin hamısı ağlayır. Adam tapıram ki, deməyə, vicdanınız yoxdur mu, bunu niyə sulamırsınız? Niyə ayaqlayıb qırırsınız? Fontanı da kökündən söküblər. İstəyərdim ki, Nizaminin kino teatrını heç olmasa bilinsin ki, bu Nizamiyə aiddir. Çünki mənim əməyim var. Adım da Ağabalayev Qabildir. Buradakı bağı el adama tapşırıblar ki, qurudur. 3 dəfə mən ona dediyimə görə mənim acığıma bir az da qəsd edir bağa. Briqadir, məzahir, laf bunu da yazsan, qoy mənim üstümə adam çıxartsın, işıqlandırsan. Orada o başda 2 dənə ağacı təzəkilən, qəşək bitmiş ağacları, demək bir müddət şeylədi, ikisi qurudu. Gətirdi şlanqla onun divinə bir damcı, süt öyüdü, ikisini də çıxartdı, apardı, tulladı. Bir ay yarımdan sonra bir dördün birini qırıb verib bir dənə fəhlənin əlinə, aparıb tullasın, gizlətsin. Buradan iki xiyavana hava istəyirsiniz, gedin göldü. Gir çim, o tərəflər su görmür. Xan axından da şar-haşar su gəlir. Su yoxdur da deyənməz. İki dənə də artıcanımız var. Su yoxdur deyə bilməz. Niyə? Gəncə nə qarıb? Gəncə kimə nə qarıb?